Təzə iş tapmışdım axı. 800 manat kazandım. Ne iş tədəviz üçün 800 manat? Əvvəl xırda-xırda başladım. Bir iki dənə video linki bəyəndim. Oradan 20 manat verdilər. Sonra dedilər ki, 300 manatı məhsul alırsa 500 manat nağd veririk. Sən də aldın. 100%. Bugün də 500 manatlı məhsul aldım. İndi 800 manat gəlir. Bax. Ya da aldanmışsan. Tut. Belə iş olar ha. Bir dənə də zəng edeyim də. Əşi, sən işe girməmsən, özü bir işe salmışsan. Bunlar hamısı dələduz da bilmirsən. Suyu bil. Bir dənə də girin. Saxta iş elanlarına müraciət etsəz, özünüzü işe salarsınız. Bu kimi hallara qarşı ayıq olun. Naməlum şəxslərə kartınızdan vəsait göndərməyin. Dələduzluq hallarına qarşı diqqətli olun.